Bugün mən qəbirstanlıqdan keçərkən düşüncələr məni bir anlıq apardı. Yadıma yeniyetmə illərində savaşlar, sonra həyatda yaşamaq üçün mücadilələr, hətta dost, doğmalarla mübahisələr düşdü. Məzarlıqları seyr etdikcə sanki öz məzarımı görürdüm. Mən də hər kəs kimi nələrisə tamamlaya bilmədən gileyli tək. Məzar daşları öz mərhum şəkilləri ilə sanki məni bu yalan dünyada qəflət yuxusundan oyadırdılar. Uşaqlı, gəncli, yaşlı, qadınlı, hər kəs solğun baxışlarıyla olsa da bəziləri mərmər hasardan, bəziləri isə sadəcə qara torpaqlarla məni qəm dəryasına sövq edirdilər. Kim bilir hansının sağ ikən nə qədər dərdi, əziyyət olub. Bugün mən qəbirstanlıqda açıq-aydın anladım ki, bu fani dünyada hər şey oyunlardan ibarət. Bəzən saxta, uğur, qələbə, bəzən isə mənasız məğlubiyyətlər. Məzarlıq sonu ilə məzarlıq sonu.